Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 100, ümumilli lider Heydər Əliyevin anadan olmasının 95-ci il dönümünə əlaqədar bir qrup Azərbaycanlı idman jurnalisti Ukraynanın paytaxtı Kiyevə səfər edib. Media nümayəndələri əvvəlcə ümumilli liderin adını daşıyan parkda Ulu Öndərin abidəsini ziyarət edərək önünə tər çiçəklər düzüblər. Ardından jurnalistlərlə Azərbaycan-Ukraynadakı səfirliyində görüş keçirilib. Jurnalistləri qəbul edən səfirliyin müşaviri Hüseyn Süleymanov görüşdən məmnunluq ifadə edərək Ukraynada Azərbaycan Xalq Cümhuriyyəti 100 illiyi və ümumilli lider Heydər Əliyevin 95 illiyinə həsr olunan silsilə tədbirlərin keçirildiyini bildirib. Tədbirdə iştirak edən Kiyev Dinamosunun veteran futbolçusu İvan Yerimçuk SSR dövründə neftçinin oyunlarından danışıb və Ukraynalı veteran futbolçuların ölkəmizə səfərini xatırlayıb. Jurnalistlər Ukrayna-Azərbaycanlar Konqresinin Kiyev şəhər təşkilatının sədri veteran güləşçi Oleq Krapivinin rəhbərliyi etdiyi Bakines güləş məktəbində də olublar. İdman zalında daha çox azərbaycanlı güləşçilərin məşq etdiyini deyən Krapivin burada onlar üçün yüksək şəraitin yaradıldığını bildirib. Səfər Gənclər və İdman Nazirliyinin təşkilatçılığı və AV Parkın dəstəyi ilə baş tutub.